Təxminən 200 ölkənin bayrağı bugün Berlində dalğalanır. Şəhər dünyanın ən böyük turizm sərgilərindən biri olan ITB Berlinə ev sahibliyi edir. 100 mindən artıq ziyarətçi və yüzlərlə milli stend. Avropadan Asiyaya, Amerikaya dək müxtəlif ölkələr burada təmsil olunur. İştirakçılar arasında Azərbaycan da var və ölkəmiz beynəlxalq platformada öz turizm potensialını təqdim edir. Milli stendimizdə 13 sənaye tərəfdaşının iştirakı ilə ölkə turizminin təbliği və təşviqi məqsədi ilə B2B görüşlər keçirilir və əməkdaşlıq imkanları müzakirə olunur. Azərbaycanın Almaniyadakı səfiri Nəsim Ağayev və bir sıra xarici şirkətlərin nümayəndələri milli stendimizi ziyarət etdilər. Azərbaycan stendinə xüsusi maraq müşahidə olunur. Almaniyalı turistlər və Alman dilli ölkələrin nümayəndələri Azərbaycanda daha çox mədəniyyət, mədəni irs, ipək yolu və təbiət turizminə maraq göstərirlər. Son illər Azərbaycanın qış turizminə də maraq artıb. Keçən ildən etibarən Azərbaycan Dövlət Turizm Agentliyi Beynəlxalq Xizək Federasiyası ilə tərəfdaşlığa başlayıb. Həm biz, həm bütün şirkətlər görüşlərimizi öncədən təyin edirik. Bizim təyin elədiyimiz görüşlər həm marketinq, həm turizm şirkətləri məqsədimiz odur ki, Azərbaycana satışları, Azərbaycana gələn turistlərin sayını artıraq. Onun üçün Azərbaycanda nə etmək olar? İpək yolu marşrutu, bundan sonra gastronomiya, sağlamlıq turizmi, eyni zamanda biznes turizmini Azərbaycanda nə etmək olar kimi biz turizm şirkətlərinə təqdim edirik. Azərbaycan stendinin ziyarətçiləri ölkənin turizm təkliflərinin müxtəlifliyini və unikal imkanlarını vurğulayırlar. Azərbaycana səyahət uzun müddətli şəxsi siyahımdaydı. Hətta paket listimdə ən üst sıralarda yer alırdı. Təəssüf ki, vaxt baxımından heç cür uyğunlaşdıra bilmirdim. Uzun illər özüm də bələdçi kimi çalışmışam və işimlə əlaqədar dünyanın müxtəlif yerlərində olmuşam. Yanvarın 1-dən etibarən bir səyahət şirkətində yeni vəzifəyə başlamışam. İndi isə Azərbaycana turu proqramımıza daxil etməkdə çox maraqlıyam. Həm özüm Azərbaycanın dağlarına səfər edə bilim, həm də bir çox insanı bu gözəl ölkəni kəşf etməyə apara bilim. Biz Türkiyədə ən böyük onlayn səyahət agentliklərindən birindəyik. Satışlarımız çox güclüdür və Azərbaycan istiqaməti üçün böyük potensial görürük. Azərbaycanlı dostlarımız və tərəfdaşlarımızla görüşmək üçün Azərbaycan stendinə gəldik. Mənimlə birlikdə həmkarım da buradadır. Məqsədimiz əməkdaşlığımızı daha da gücləndirmək və gələn il üçün yeni brend və yeni satış strategiyaları ilə bağlı səmərəli danışıqlar aparmaqdır. Azərbaycan stendi ITB Berlinin tam mərkəzində yerləşir. Çox zərif, minimalist və eyni zamanda cəlbedicidir. Orada turistin axtardığı hər şey var. Həm aviaşirkətlər, otellər, həm də yürüyüş turları. Əlbəttə, hamımız bilirik ki, bu çox gözəl ölkədir. Buna görə də o turistləri cəlb edir. 1966-cı ildən bəri turizm və səyahət üzrə ITB Berlin dünyanın ən aparıcı platformalarından biri olaraq qalır. Bu il 60 illik yubileyini qeyd edən ITB Berlin 60 illik uğurun hekayələrini kəşf edin şüarı altında keçirilir. ITB Berlin sərgisində yalnız turizm imkanları təqdim olunmur, həm də ziyarətçilər üçün mədəni proqramlar təşkil olunur. ITB Berlin turizm sayəsində uğur qazanmaq üçün ideal imkanlar, yüksək səviyyəli biznes əlaqələrinin qurulması üçün nadir fürsətlər təqdim edir. Günay Məmmədova, Azərbaycan televiziyasının Almaniya bürosu, Berlin.